Rusiya prezidenti Vladimir Putin 1990-cı illərdə şəxsi sürücü kimi bəzən əlavə pul qazanmalı olduğunu etiraf edib. Aran TV reportu istinadən xəbər verir ki, dövlət başçısının sözlərini Rusiya 24 telekanalı müasir tarix filmindən sitat gətirib. Həmin illərdə ölkənin ağır iqtisadi vəziyyətini təsvir edən teleaparıcı bir çox ixtisaslı mütəxəssislərin çətinliklə çörək qazandığını qeyd edib. Bəzən taksi sürücüsü kimi əlavə pul qazanmalı olurdu. Bu barədə danışmaq xoşa gəlməzdi, amma təəssüf ki, bu belə idi Putin deyib. Qeyd edək ki, Vladimir Putin daha əvvəl Andrey Kondrashov'un sənədli filmində demişdi ki, Anatoli Sobchak mer seçkilərində məğlub olduqdan meriyadan işini tərk etdikdən sonra Sankt-Peterburqda taksi sürücüsü kimi pul qazanmağa hazır idi. Prezident vurğulayıb ki, 1990-cı illərin sonlarında prezident administrasiyasından Moskvaya işləmək təklifi alanda başqa iş olmadığına görə onu qəbul etməyə bilməzdi.